8200 manat 3. İqtisadiyyat Nazirliyi yanında əmlak məsələləri dövlət xidməti tərəfindən hərac təşkil edildi. Həraca 123 dövlət əmlakı çıxarıldı. Bunlardan 40-ı səhmdar cəmiyyətinin səhm paketi, 22-si kiçik dövlət müəssisəsi və yarımçıq tikili, 61-i isə nəqliyyat vasitəsidir. Həracda ən çox maraq nəqliyyat vasitələrinə idi. Bu səbəbdən də həraç olduqca rəqabətli keçdi. 6750 manat 3. 18 nömrəli iştirakçı 6750 manatla qalib gəldi. Mən internet vasitəsilə nəqliyyat vasitələrini gördüm. Hərraclan təşkil mərkəzinə yaxınlaşdım və maraqlandım ki, hərracda belə avtomobillər olacaq. Yəni onlara beh qoymaq istəyirəm. Mənə heç bir maneə yaratmadılar və behi bank vasitəsilə qoymağımı təklif elədilər və köməklik elədilər. Behi qoyduqdan sonra hərracın tarixini, keçiləcək yeri mənə dedilər. Mən də yaxınlaşdım bugün. Aksiyonda qalib gəldim, yəni avtomobilləri götürdüm. Cari ilin ilk 4 ayında ümumilikdə 20 hərrac təşkil edilib. Ümumiyyətcə, son zamanlar hərraclara iştirak etmək istəyən vətəndaşların sayı artmaqdadır. Bunu müşahidə edirik və fürsətdən istifadə edərək iştirak etməyən vətəndaşlara müraciət edib onları çağırış eləmək istəyirik ki, gəlsinlər, onlar da iştirak eləsinlər. Ən azından saytda bütün ətraflı məlumatla tanış olub, suallarını bizi yönəltsinlər. Hərraca iştirak etmək üçün hərrac elanı hərracdan 30 gün qabaq yerləşdirilir. Hərracda iştirak etmək üçün 10% beh məbləği, əmlakın dəyərindən 10% beh məbləği ödəməklə istər elektron, istər canlı şəkildə Bakı şəhərində əmlak məkanına yaxınlaşıb, ərazilərdə, Respublikamızın digər rayonlarında əmlak məsələli dövlət xidmətinin ərazi şöbələrinə yaxınlaşaraq sifarişlərini komissiyanın nümayəndələrinə blankları doldurmaqla həyata keçirmək imkanına malikdir vətəndaşlar. Qeyd edək ki, növbəti hərrac iyunun 8-də baş tutacaq. Bu zaman 56 dövlət əmlakı hərraca çıxarılacaq.